Azerçay size uğurlar arzuluyor. Salam, mənim adım Tıskır, olsun, hürmətli futbol əvəzkələr, hazırda biz Montenegro'ya bağlanmışıq və Petrovac şəhərinin Podmalım Bırdım stadionunda Qarabağ, Azərbaycanın Qarabağ komandası UEFA Çempionlar Ligasının ikinci təslimat mərhələsində Montenegro təmsilçisi Rudarla cavab oyununa çıxıb. Bakıda keçirilən görüşdə Qarabağın böyük üstünlüyünə baxmayaraq, çox sayılı hücumlara baxmayaraq, cəhdlərə baxmayaraq hesab açılmadı Qarabağın. Bəxti gətirmədi belə deyək, həmin o ilk qarşılaşmada baxmayaraq ki, böyük üstünlüyü var idi. Ağdam təmsilçisi, amma gol vurmaq mümkün olmadı. Amma yəni Reynaldo'dan zərbə və top qapının üstünə meydana tərk edib. Çox qüvvətli zərbə idi Reynaldo'dan. Braziliyalı seyirbaz deyərdim mən ona. Doğrudan da ötəmiyorsun da. Sol cinahla rəqibin müdafiəsini yarmağa çalışır Qarabağ komandası. Çox güman ki, ötürmə olacaq. Ötürmə, müdafiəsində səhv yolu əzərdə və top qapıdan keçmədi. Necə oldu ki, top qapıdan keçmədi həmin o vəziyyətdə? İnanılmaz bir vəziyyətdə. Fürsət əldən verir Qarabağ komandası. Al-Harbi Jedui qol vurmağa yaxın oldu. Bax bu vəziyyətdə Reynaldo da həmin o vəziyyətdə də topa sonunda zərbə edirən məhz o idi. 67 nömrəli futbolçu topu sol tərəf ötürür. Reynaldo rəqibin səhvindən az qala. Qayda pozisiyası yoxdur Qarabağın. Hücumu davam edir, top arxaya ötürülür. Uzun ötürmə cərimənəçəsində və burada Reynaldo onu qabaqlama mümkün olur ama hücumu davam etdirir. Maksim Medvedev ötürmə qapı qarşısında top uzaqlaşdırılır yenə də Rudar futbolçuları tərəfindən. Ardıcıl Qarabağ klubuna, onun prezident olması da təbii ki Qarabağa çox gözəl kömək edir. Və bu klubun irəli getməsində də təbii ki Qarabağ klubun prezidentinin Abdulbari Gözəlin də əməyi danılmazdı. Şübhəsiz Azərçayla yanaşı bu klubun sponsoru ilə yanaşı, həmçində birbaşa həm klubun prezidentin də əməyidir. Və təbii ki, baş məşqçi Qurban Qurbanov da qeyd etmək lazımdır. 2008-ci ildən itibarən Qarabağı çalışdırır və hər mövsüm uğurlu işləri ilə diqqət çəkir. Uzaqdan zərbə və qapçı irəli ötürmə, sol cinahla indicini təşkil edə bilər. Antagolli və topa çatmaq mümkün oldu, ötürmə və top meydanına çıxır. Daha bir kün zərbəsi olacaq. Ekranda Qarabağ klubunun yeni üzvünü görürük. Al-Harbi Jedui görüntüyə gəldi. Mərakeşli yeni transfer. 28 yaşı var. Fransanın Lens klubundan gəlib Qarabağa. Top qapı qarşısında ötürülür. Barsa zərbə yenə də alınmadı. Və bəli, canlı səhvdə bir neçə futbolçu dayanıb Qarabağ komandasında. Maksim Medvedev. Miroy Yovanovçı nəzarət edir. Uzaqdan zərbə elə də yaxşı alınmadı. Qarabağ komandası qapını bir nömrəli qolkiper qoruyur. Miloš Radanović 3, Đorđe Đurić 11, Dušan Nesterović 15, Radule Živković 16, Miroje Jovanović 17, Mirko Radišić 9, Ivan Knežević 14, Predrag Brnović 20, komanda kaptanı Nedeljko Vlahović 8, Marko Vuković və 10, Igor Ivanović. Rudar komandasının məşqçisi, baş məşqçisi Mirko Marişdi. İkinci isə artıq Ağiyev meydana daxil oldu. Tofiq Bəhramovla Respublika stadionunda qol vurmağa çox yaxın olmuşdu yazıda təmin o vəziyyətdə hər kəs qolun vurulduğunu güman etdi ama yekunda gördü ki top qapısının müdaxiləsindən sonra meydana tərk edə həmin o vəziyyətdə hətta kün zərbəsi də təyin olunmadı. Halbuki qapısının müdaxiləsi var idi və müxtəlif şəraitdə maçı seyr edən şəxslər də görüntüyə gəlir və top qapı qarşısında oturdu. Qol! Və belə bir vəziyyətdə Qarabağ futbolçuları nəhayət ki qol vurmağa nail oldular. Reynaldo! Reynaldo Qarabağın heyətində daha bir qol vurur. Heç kimin gözləmədiyi bir anda biz anarkeşləri seyredərkən
Qarabağ hücum təşkil etdi və nəticədə gol vuruldu. Anca golinin ötürməsindən sonra Reynaldo tək toxunuşla topu rəqib qapısına göndərir. Maçın 57-ci dəqiqəsində Rudar 0, Qarabağ 1. Golinin ötürməsi və Reynaldo bu dəfə hədəfdən yayınmır. Həsən Qarabağ mərkəz qatı keçir və dərhal topu ötürür. Burada 9 nömrə futbolçu topu qəbul etdi İvan Knejeviç və bəxtimiz gətirir. 16 nömrə futbolçu qol vurmağa yaxın oldu Miroy Jovanoviç. Hesab 1-1 ola bilərdi. Amma dəqiq zərbə indirə bilmədi Miroy Jovanoviç. Və Almeida topu rəqibdən uğurluyur və hücuma başlayır, əla ötürmə alınır. Reynaldo sol tərəfdə tamamilə boşdur. Topu onu ötürmək lazımdır və hakimin qərarı nədir? Penalti olacaqmı? Olmadı. Hakim penalti təyin etmədi, bir qədər şübhəli qərarı idi amma hər halda. Qarabağ hələ də hücumu davam etdirir. Növbəti cəhd olacaq, qol vurmaq üçün ötürməyə keçmir. Almeida zərbə mövqeyindədir. Almeida! Hədəfdən yayınır Braziliyalı futbolçu. Qol vurmaq olar da, amma alınmadı. Bir daha baxırıq. Tamamilə önü boş idi demək olar ki, Almeydanın. Gecikirlər Qarabağ futbolçuları. Daha bir imkan qazanır Rudar komandası. Top sağ cına ötürülür Raduli Jivković tərəfindən və daha bir offside. Növbəti offside tez-tez oyundan kənəvəzədə düşür Rudar futbolçuları. Bir daha baxırıq. Bu dəfə də oradan da əsl bəxtsizlik idi Rudar futbolçuları üçün. Adi bir vəziyyətə ofsayda düşdü. 9 nömrəli İvan Knejeviç. Və vəssalam, Qarabağ 3-cü mərhələyə, təslimat mərhələsindən yüksəlir.